Ənnamül möminunəllədin izə zikrəllahu vəcəlat qulubuhum Sual verilir ki, mən mədə xərçəngiyəm, hər gün ayətül kürsü, fələq, nəs, şəfa dua, bəqərə, fatiha surəsini oxuyuram. Cavanam görəsən, ağrım azalarmı? Allah şəfa versin. Allah Taala kamil şifa versin. Əlbəttə ola bilər. Ola bilər və dua ilə hər bir eee xəstəlik sağala bilər və həmişənin Quran eee şifadır. Quranı çoxlu oxumaqla inşallah tamamilə aradan qalxa bilər. İnsan heç vaxt Allahdan, Allahın rəhmətindən ə ümidini üzməsin, ümidini kəsməsin. Hətta baş verən baş verən hadisələrdən gətirlər. Yəni o qadında yaşlı bir qadın olur. Ə, o ödündə və ya həftə da böyrəklərində daşlar olur, daşlar, böyük-böyük daşlar. Və gəlir yoxladır və yəni bu aparatda bunlar göstərilir. Və müəyyən vaxtdan sonra ə, gəlir ə, ya yoxluyorlar, görürlər ki heç bir daş qalmayıb. Və buna sual verirlər ki, onun necə oldu? Necə hansı dərmanları qəbul etdin? Deyir ki, mən ancaq, yəni dualar, Quran oxudum. Quran oxudum. Yəni onlar təəccüblənirlər ki, necə Quranla, yəni bu daşlar əridimi? Və qadın da deyir ki, Yəni Allah təala buyurur: "Ləv anzalnə hədəl Qur'anə alə cəbəlin ləraytəhu xaşian mutəsaddi'an min xəşyətillah." Əgər biz bu ə, Qur'anı dağlara nazil etsəydik, dağlar qorxudan yarılır, parça-parça olardı. Əgər Qur'an nazil olan dağlar yarılırsa, Yəni bu balaca daş o Quranın qarşısında nə edə bilər? Yəni o Quran necə balaca daşları yəni əritməsi. Ona görə Quran şəfadır. Qanunəzziru minəl Qurani ma huwa şifao və rahmetun lilmu'minin. Biz bu Quranı bir şifa və möminlərə bir rəhmet olaraq nazil edirik. Yəni Quran şifadır. İmrəqayimərahiməullah buyurur ki, Quran həm bədənlərə şifadır və həmçinin qəlblərin şifasıdır. Quran ona görə Quran şəfadır. Hətta İbn Qayyim Rəhiməhullah bir mühüm məsələyə toxunur. Furqan surəsində Allah Taala buyurur ki: "Və qala ar-rasul ya Rabbi inna qawmi ittakhadhu hadha al-Quran mahjura." Və peyğəmbər deyəcəkdir ki: "Ey Rəbbim, mənim qəvmim Qur'anı tərk etdi. Mənim qəvmim Qur'anı tərk etdi." Sonra Qur'anı tərk etməyin növlərini gətirərkən deyir ki, Qur'anı oxumağı tərk etmək Qur'anı tərk etməyə aiddir. Qur'anı tədəbbür etmək, tədəbbürü tərk etmək, yəni düşünmək, fikirləşmək Qur'anı tərk etməyə aiddir. Və Qur'anı əməl etməyi tərk etmək Qur'anı tərk etməyə aiddir. Və həmçinin Qur'ana mühakimə olunmağı tərk etmək Qur'anı tərk etməyə aiddir. Və həmçinin Qur'anla müalicə olunmağı tərk etmək ə Qur'anı tərk etməyə aiddir. Deməli ondan da şikayət olunacaqdır. Və qala rəsul ya rabbi inna qawmi ittakhadhu hada alqur'ana mahjura deyəcək ki peyğəmbər deyəcək ki ey Rəbbim mənim qəvmim Qur'anı tərk etdi. Yəni kim Qur'anla müalicə olunmursa Qur'anı tərk edənlərin sinfinə daxildir. Deməli həkimə də getmək icazəli. Həkimə getməzdən əvvəl insan özünü Qur'anla müalicə etməlidir. Qur'an oxuyaraq Qur'anla müalicə etməli və sonra yenə həkimə də getmək şəriət bunu qadağan etmir. Allah bütün müsəlman xəstələrimizə şəfa versin.